Sizinle Könül Məmmədov adı. Bilirik ki, Fabirlik şirkəti Niçay Family Club brendi altında gözəl, xeyirli qida məhsulları istehsal edir və bunlardan birini mən sizə təqdim edəcəm. Qreçkalı kaşa, həm də tərkibində boranı və kətan toxumu var və bambuk hüceyrələri. Bunu necə bişirmək lazımdır, onu sizə göstərəcəm. 100% təbiidir və 3 nəfərlikdir. Tərkibində beta-keratin, dəmir və qidalı hüceyrələr var və görürsünüz ki, Niçay Family Club brendi altındadır istehsalı və bişirmə qaydası isə burada yazılıb və deyim sizə necədir. Görürsünüz, burada təbiiliyi 100% göstərilir ki, təbii, bütün məhsullar təbiidir. İstehsal artikul kodunda deyəcəm, bişirmə qaydası 540 qram südə, qaynayan südə bu tərkibi əlavə edirik və 5-cə dəqiqə bişiririk. Sonra onu bişirdikdən sonra duzunu və istəsəz şirin də eləyə bilərsiniz. Sonra istəsəz üzərinə meyvə və qoz, ləpə tökə bilərsiniz. Və bunun artikul kodunu da sizə göstərim ki, artikul kodu da harada yazılıb? Baxaq görək, harasında yazılıb. 16105. İndi bunu necə bişirəcəmsə sizə göstərəcəm. Deməli, yazıldığı kimi 540 qram südü ölçürəm. Mən Azərsüddən istifadə elədim. Azərbaycan istehsalıdır. İstifadə eləyə xeyir vətənə qalsın. 540 qram südü mən Fabirlik şirkətinin yenə də Steynik qazanı var belə. Görürsünüz nə gözəldir. Antipriqarnıdır, yəni yanma əleyhinə. Artikul kodum bunu da deyəcəm sizə. 11992. İndi birinci dəfədir bunu istifadə edəcəm. Bunun üzərinə tökürük bu südü və bunu qaynayana qədər gözləyirik ki, bu qaynasın. Qaynadıqdan sonra biz kaşanı əlavə edəcəyik. Südümüz qaynayana qədər mən sizə deyim ki, bu Fabirlik şirkətinin istehsal elədiyi kaşada o qədər gözəl minerallar, vitaminlər var ki, yəni bunları yedikdə həm bizim immunitetimiz güclənəcək. Görürsünüz, burada yazılıb ki, vitamin quyusudur, mineral quyusudur bu kaşa. Təbii tərkibdədir bütün ona görə. Bunu Mikhail Ginzburg dietoloq hazırlayıb, tibb elmləri doktoru. Bütün vitaminlər A, B, Y, bütün vitaminlər bunun tərkibində var. Buna nə yağ tökmək lazımdır, nə də bir şey. 120 qramdır. 10 ay saxlama müddətidir. Aha, 16105 artikulludur. Kaşamız qaynayır və bu qaynaya-qaynaya biz bunu açmışam kaşanı. Tökürəm bunun məhsulu bunun içinə. Və bunu qarışdıracağam. Qarışdıranda da Fabirlik şirkətinin görsün belə gözəl qarışdırmaq üçün adda bilmirəm lapata çıxasıdır. Bundan qarışdırıram və cəmi 5-cə dəqiqə bu qaynayacaq və hazır olacaq. Hazır olduğu müddətdə nə istəsəz duzunu ya şəkərini əlavə edə biləcəksiniz. Buna və nuşicanla yeyəsiniz. Hazır olanda da göstərəcəm sizə necə bu hazır oldu. Baxın, kaşamız hazırdır. 5 dəqiqə tamam oldu. Belə qatı. Və bunu indi qaba tökəndə 3 nəfərlikdir. Bu görürsünüz, kətan toxumu var tərkibində. Mən belə hiss edirəm. Boranı, kətan toxumu, hətta sarı kökü belə hiss edirəm bunun tərkibində. Qaba töküb, üzərinə istəsəz duz, istəsəz şirin şəkər tozu əlavə edirsiniz. Mən məsələn, şəkər tozu əlavə edəcəm. Çünki duzlu xoşlamıram. Kaşamız hazırdır. Nuş olsun. Mən qoz ləpəsi də əlavə elədim. Yeyin, immunitetiniz artsın. Vitaminlərlə bədəniniz zəngin olsun.